aleyküm xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Yenə sizi mətbəximdən salamlayıram. Kanalıma, mətbəximə xoş gəldiniz. Xanımlar, bugün elektrik əşyaları yığdığım, dolabımın yığdığım hissəsini silib təmizlədim. İstədim ki, elektrik əşyalarım haqqında sizə məlumatlar verim. Çünki bəzi xanımlar da rəy bölməsində yazırlar, soruşurlar ki, hansı elektrik əşyalarından istifadə edirsiniz, neçə vaxt istifadə edirsiniz, razısınızmı, razı deyilsinizmi? Mən də istədim sizə məlumat verim. Allah Taala hər birimizə ruzi, qazanc yetirsin. Çox yox, müəyyən qədər yəni ehtiyaclarımızı ödəyə bilək, istədiklərimizi xanımlar ala bilək, istifadə edə bilək. Məndə də təbii ki, imkan insanlar deyilik. Elektrik əşyaları müxtəlif markalardır xanımlar. Yəni, haçan nəyə imkan düşübsə, onu almışam. Ancaq buradakı elektrik əşyalarımın yəni, çoxu eynidir. Çünki onları eyni vaxtda almışdım. Digərləri müxtəlif vaxtlarda alındığı üçün, yəni müxtəlif markalardır. Əlbəttə ki, imkan olsa, insan eyni vaxtda alsa, hamısı eyni marka olsa daha yaxşı olar. Xanımlar, mən bu elektrik əşyalarımı, deməli bu çaynikimi, bu çörək qızdırandı da, qızardandı, qızdırandı bunu, soq maşınımı, sonra xanımlar, ət maşınımı, mikserimi, bir də ütümü eyni vaxtda almışdım. Ütünü digər paylaşımda sizə göstərəcəm. Bunları eyni vaxtda almışdım. Həmin vaxtlarda 2009-cu ildə almışam bunları da. Həmin vaxtlarda yəni Tefal çox belə necə deyək, modda idi, populyar idi. Yəni yaxşı markadır da, bunu hamımız bilirik. Mən də həmin vaxt imkan oldu, rəhmətli yoldaşım. Allah bütün dünyasını dəyişən əzizlərimizə rəhmət eləsin. Cənnətin onları da əsirgəməsin. Rəhmətli yoldaşım bilirdi ki, belə əşyalar almaq istəyirəm. Mənə dedi ki, biraz səbr elə, mən sənə yəni, bütöv pul verərəm. Eyni vaxt alarsan, hamısı eyni marka olar. Mən də yəni, bunların hamısını eyni vaxt aldığım üçün eyni marka oldu. 11 ildə istifadə edirəm, çox razıyam xanımlar. Deməli, bu Tefal çaynik. Həmin vaxt 2009-cu ildə xanımlar mən 80 manat aldım. Bu əslində Kitayındır. Amma biz elə bilirik ki, Kitayın malları yaxşı deyil. Yəni hər bir ölkənin yaxşı malları var, keyfiyyətli malları var. Yəni o işlədilən zaman xanımlar nə isə alırıq, işlədirik, istifadə edirik. Həmin vaxt bilirik ki, o yaxşıdır ya yaxşı deyil. Bəzən ən yaxşı marka, yəni məhsullar alırıq, yəni görürsünüz ki, razı olub qalmırıq. Yəni, həmən yəni, xarab olurlar. Ancaq mən bu çaynikdən yəni, çox razı qaldım. Düzdür, bu dəm çayniki bunun deyil, sonradan almışam. Bunun dəm çaynikini balaca oğlum əlindən düşdü, sındı. Yəni, özü xarab olmuyor. 11 ildə istifadə edirəm, heç təmirə falan da getməyib. Kitayındır, amma çox keyfiyyətli mandı. Sonra bu Tefal çörək qızdırandı, bu da yaxşıdır. Soq maşından çox razıyam Tefalın. Səhv etmirəmsə, bunu 2009-cu ildə 35 manat almışdım, dəqiq yadımda deyil. Soq maşını həmin vaxt 80 manat almışdım. Xanımlar, ət maşını çox yaxşıdır. Çox keyfiyyətlidir. Bunu da deməli 2009-da 135 manat almışdım. 11 ildir hələ də istifadə edirəm. Heç biri təmirə getməyib xanımlar. Sonra mikserimdir. Yəni, bu da Tefaldır. Mikserimdir. Bunu da həmin vaxt almışam. Bundan da çox razıyam. Yəni, şirniyyatlar da çox bişirirəm, istifadə edirəm mikseri. Ancaq heç, yəni, narazı qalmamışam xanımlar. Çox razıyam. Yəni, Tefal çox yaxşı markadır. Ütümü sonra göstərəcəm sizə xanımlar, başqa bir paylaşımda ütülərin ərfinin təmizlənməsi, ütülərin altındakı ləkələrin yetməsi xanımlar o barədə soruşurlar. O barədə paylaşım edən də ütümü göstərəcəm. Ütümü də 135 manat almışdım həmin vaxt 2009-da.
Sonra xanımlar, deməli bu tosterdi, soniferindi. Bunu almamışam xanımlar. Bizdə burada Maşlağada deməli real market var. Mən bütün alışverişimi hər ay oradan edirəm. Yəni oradan kart veriblər, kartım var. Alışveriş etdiyimiz zaman bonus gəlir də, yəni karta vururlar. Həmin bonuslar yığılır. Yəni hədiyyələr gəlir. Bonusumuza uyğun hədiyyələr seçirik. Mən bunu keçən il realdan götürmüşəm. Yəni balacadır, kiçikdir, amma yəni işimizi necə deyirlər, aşırır da, yəni istifadə edirik. Yəni çox da yaxşıdır. Razıyam bundan da. Sonra xanımlar, bu kofe molkadır. Bunu da real marketdən bonusların yerinə, yəni hədiyyə olaraq götürdüm xanımlar. Bundan da çox razıyam. Keçən il deməli bunu da götürmüşəm. Bu cür Nima yazılır. Daha doğrusu necə oxunur? Yalan deyirəm, onu oxunuşunu bilmirəm. Yəni bu cürdür. Bundan da çox razıyam. Bunlar hədiyyədir yəni. Sonra xanımlar, bunu da real marketdən götürmüşəm. Alışveriş qeyd etdiyim kimi də etdiyimiz zaman bonuslar yığılır. Bu da Saturn-də blenderdir. Mənim əvvəlki blenderim, kofe molkam, onlar yəni xarab oldular. Bunları hədiyyə olaraq götürdüm. Yəni elə də güclü deyillər xanımlar bu kofe molka, bu blender. Amma yəni yenə deyirəm, işimi aşırırlar, işimi görürlər. Yəni əlimdə işim qalmır. Yəni yaxşıdır. Həm də adama xoş gəlir bir hədiyyə olanda. Yəni bunları hədiyyə olaraq götürmüşəm realdan. İndi inşallah mən daha güclü, yəni biraz böyük blender istəyirəm. İnşallah almaq istəyirəm, imkan olan kimi alacağam. Xanımlar, unutdum, mikseri də səhv etmirəmsə, bəlkə də səhv edərəm. Səhv etmirəmsə 45 manat almışdım 2009-da. Belə xanımlar, mən yəni əsasən Tefal markasından, bir də LG markasından daha çox razıyam. Yəni aldıqlarım içərisində paltar yuyanım LG-dir. Soyuducum xanımlar LG-dir. Televizorum, mətbəxdəki televizorum LG-dir. Qab yuyanım Sharp-dır. Salondakı televizorum Samsung-dur. Lap əvvəllər televizor Supra işlətmişəm, ondan sonra Sony işlətmişəm. Ancaq indi hal-hazırdakı televizorlarım Samsung, LG-dir. Yəni Tefal və LG-dən daha çox razıyam. Bir də xanımlar, hansı markadan asılı olmağına baxmayaraq, əşyalarımızla ehtiyatlı davranmalıyıq. Onlara ehtiyatla yaxınlaşmalıyıq. Yəni necə gəldi istifadə etməməliyik. Həm israf baxımından, həm də ki, həmin əşyalara verilən pullar, həmin pulları qazanan insanlar, yəni yoldaşımız, oğlumuz, qızımız, yəni onlar da əziyyət çəkirlər də. Ona görə əşyalarımızın qədrini bilməliyik, ehtiyatla istifadə etməliyik. Yəni düşünməməliyik ki, varımdır da, yəni sınar, xarab olar, gedərəm, yenə alaram. Heç kim bilmir, deyir, həyat sürprizlərlə doludur. Heç kim bilmir ki, həyat sabah ona hansı sürprizlər gətirəcək. Ən imkanlı insan, bir də görürsünüz ki, bir neçə vaxtdan sonra ən kasıb insana dönüşür. Ən kasıb insan sonra imkanlı bir insan olur. Yəni, ona görə də imkana arxalanmamalıyıq. Belə deyək də, maddi gözümüzə arxalanmamalıyıq. Ehtiyatlı davranmalıyıq əşyalarımızla. Mən 11 ildir bunlardan istifadə edirəm. İnşallah bir 11 ildə Allah ömür versin. Elə bunlar mənim bəsimdir. Mən bunlardan istifadə edərəm. Tək əldə etmək deyil, xanımlar. Əlimizdə olanların qədrini bilməliyik. Əlimizdə olanları, yəni əşyaları düzgün dəyərləndirməliyik. Belə, mən indi aparım bunları dolaba yerləşdirim, hazır vəziyyətində çəkib dolabını sizlə paylaşırım. Xanımlar, bu cür yerləşdirdim dolabıma, yəni elə həmişə bu cür yığıram. Yer çox geniş olmadığından tosteri bu cür çörək. Yəni, qızardanın, çörək isteyənin üzərinə qoymuşam xanımlar. Bu cür. Ancaq tok çayını kim yerləşmədi, onu başqa bir yerə qoyuram.
Melek Hanım var. Dolablarımı bir-bir təmizləyirəm, silirəm xanımlar. Axırda mətbəx mebelimin üzərini, yəni bu qapaq hissələrinin üzərini nə ilə silirəm, siləcəm, sizinlə də paylaşacağam. Xanımlar, sizinlə sağollaşıram. Sağ olun. Allah amanında qalın.